Salam əziz izləyicilər, mən Namazov Akademinin Azərbaycan Dili və Ədəbiyyat müəllimi Günel Nağızadə. Bugün sizinlə Azərbaycan dilindən fonetik təhlillə bağlı məsələlərin müzakirəsinə baxacaq. Mövzumuzun izahına keçməmişdən öncə onu qeyd edim ki, kursumuzda həm əyani, həm də onlayn şəkildə dərslərimiz davam edir. Dərslərimizə qoşulmaq üçün, dərslərimiz barədə məlumat əldə etmək üçün lövhədə qeyd etdiyimiz 051-580-9428 nömrəsi ilə əlaqə saxlayaraq sizi maraqlandıran suallar barədə ətraflı şəkildə məlumat əldə edə bilərsiniz. İndi isə keçək mövzumuzun izahına. Baxın, fonetik təhlil deyirik. Fonetik təhlil fonetikanın yekunlarına dair olan məsələləri əks elətdirən bir hissədir. Fonetik təhlildə biz nələrə diqqət yetirməliyik? Bunların izahına baxacaq. Əsas məqamlar nələrdir? Onlara baxacaq. Fonetik təhlil bildiyimiz kimi iki istiqamət üzrə aparılır. Bir sözün düzgün tələffüzü üzrə, bir də sözün düzgün yazılışı üzrə. İndi birinci bizdə fonetik təhlildə hansı məqamlara diqqət yetirməliyik? Məsələn, hər hansı bizə bir söz təqdim olunur ki, bunun fonetik təhlili ilə bağlı doğru və yaxud da yanlış fikir istəyir. Biz həmin sözün ilk növbədə fonetik təhlildə birinci qaydamız odur ki, sözün düzgün tələffüzünü yazmalıyıq. Məsələn, bizə düşübdür aidiyyat sözü, təəccüblə sözü, fərqi yoxdur. Yəni istənilən bir sözü götürə bilərik. Məsələn, qanat sözü olsun, qanat. Aha, bu sözü necə tələffüz edirik biz? Qanat formasında və yaxud da yarpaq ola bilər, təəssüflə ola bilər və s. Birinci gördük ki, fonetik təhlil zamanı biz neynədik? Sözün düzgün tələffüz formasını qeyd elədik. Biz bilirik ki, BCDG qaydasına görə, əgər sözün sonu BCDG samitləri ilə bitərsə, bu sözlər təkcə tələffüz olunduğu zaman öz kar qarşılığına keçir. Və fonetik təhlildə biz tələffüzümüzü qeyd etdik, sözün düzgün tələffüzünü qeyd etdik. Deməli, bizdən, yadımızda saxlayaq ki, Said və Samitlə bağlı məsələlər istədiyi zaman, baxın, Said və Samitlə bağlı nə soruşarsa, biz artıq nəyə baxacaq? Biz tələffüzə baxacaq. Əgər vurğu, heca və ahəng qanunu ilə bağlı məsələlər soruşsa isə, artıq biz yazılışa baxacaq. İndi baxın, niyə Said, Samit deyəndə biz tələffüzə baxırıq? Əslində, bilirsinizmi niyə? Çünki Said də, Samit də ikisi də nədir? Danışıq səsidir. Danışıq səs, ümumiyyətlə, səs harda verilir? Transkripsiyanın içərisində. Ona görə məhz Said və Samitin təhlil məsələsi dedikdə, biz baxacaq hara? Tələffüzə baxacaq. Vurğu, heca, ahəng qanunu dedikdə isə yazılışa baxacaq. İndi məsələn, qanat sözünün fonetik təhlili ilə bağlı səhv fikirisidir. A variantında da qeyd edir ki, D cingiltili samitdir, kar qarşılığı T-dir. Baxın şagirdlər, D cingiltilidir, kar qarşılığı da T-dir. Aha, doğru fikirdir. Bu ayrıca doğru fikirdir. D cingiltilidir, T onun kar qarşılığıdır. Amma bizim fonetik təhlilimizlə bağlı doğru fikir deyil. Çünki baxıram tələffüzdə. Tələffüzdə D var, xeyr, yoxdur. Biz də Said, Samit deyəndə hara baxmalıyıq? Tələffüzə baxmalıyıq. Ona görə deməli A variantı ilə necə fikirdir? Yanlış fikirdir. Bizdən səhv istədiyinə görə məsələn, doğru cavabımız elə A variantı götürəcək. Fonetik təhlildə, baxın, sözün tələffüzünü yazdıqdan sonra bir məqama diqqət yetirək ki, sözün yazışınla tələffüz arasında hansı fərqli məqamlar var, neçə fərqli məqam var və onu üzərindən qeyd edək. Məsələn, bu sözün yazışı və tələffüz arasında bir fərqli məqam var. Burada qısacası, sözün yazış və tələffüz arasında fonetik fərqlər məsələsinə baxmalıyıq. İndi gəlin fonetik fərqlər məsələsinə toxunaq, görək fonetik fərqlər nədir? Sözün yazışı ilə tələffüzü arasında olan sözün yazılışı qısa yazıram sizə, yazılışı və tələffüzü arasında fərqlər. Birincisi, sözün yazılışı və tələffüzü arasında birinci fərq odur ki, səs artımı. Səs artımı. Səs artımı nədir? Biz bilirik ki, tələffüz zamanı bəzi sözlər var ki, biz onları tələffüz etdiyimiz zaman müəyyən səslər artırıq. Bu sait birləşmələrində də mümkündür. Məsələn, A, İ, İ, A birləşmələri var idi. Bir tərəfi İ olanlar, təqaüd sözü, poema sözü, bu sait birləşmələrdə biz tələffüz etdiyimiz zaman nə edirdi? Bir dənə əlavə səs artırırıq və yaxud da samitlərdə sonu müxtəlif cinsli tək hecə ilə bitən samitlər var idi. Hökm sözü, üzr sözü, üzr sözü, həcm sözü və s. Bu tipli sözlər var idi ki, biz onları tələffüz etdiyimiz zaman
iki samitin ortasına kapalı sait artırırıq. Məsələn, hökümdar, həcimli və s. bu kimi tələffüz edirdik. Deməli, məsələn, misal olaraq diaqram sözünü yazaq, diaqram yazırıq. Necə tələffüz edirik biz bunu? Diaqram formasında tələffüz edirik. Burada nəyə diqqət etirək? Bəzən diaqramı elə bilirlər diogramdır, Rus-Avropa mənşəli sözlər. Çoxsu oynandı, tələffüzdə aynandı. Amma yadımızda saxlayıq, diaqramın yazılışı aynandı. Diaqram, tələffüzdə nə baş verdi? Səs artımı hadisəsi baş verdi. İkincisi, sözün yazılışıyla tələffüz arasında ikinci fərq odur ki, səs düşümü. Gəlin görək, səs düşümü nədir? Səs düşümü odur ki, səslərin sayı hərflərin sayından az olsun. Məsələn, gəlin nümunə deyək. Məsələn, təəssüf sözü. Təəssüf. Aha, bu söz necə tələffüz olunur? Biz bilirik ki, eyni cinsli qoşa sahiblər yanaşı gəldiyi zaman tələffüz zamanı biri düşür, digəri uzun tələffüz olunur. Təəssüf. Və yaxud da samitlərin düşməsi. Qoşa y-lar demişdik ki, iyə şəkilçilərinin tərkibində olduğu zaman qoşa y-lərdən biri düşür. Məsələn, ədəbiyyat sözündə, riyaziyyat sözündə, nəzəriyyə sözündə, səfəviyyə sözündə və s. Eləcə də məsələn, neftçi sözündə sonu STFT ilə bitənlərdən güzəşsiz sözüydü, T-samitinin düşməsini biz görürdük. Deməli, burada hansı hadisə baş veribdir? Səs düşümü hadisəsi baş verib. Üçüncüsü, sözün yazışı ilə tələffüz arasında üçüncü fərq səs dəyişimi hadisəsidir. Səs dəyişməsi hadisəsi nədir? Gəlin görək. Məsələn, yazırıq ki, yarpaq sözü. Yarpaq yazırıq. Biz bunu necə tələffüz edirik? Yarpaq formasında. Aha, yarpaq. Baxın, nə baş verdi? Nə səs artdı, nə səs düşdü. Sadəcə olaraq, səs dəyişməsi hadisəsi baş verdi. Məsələn, çiyələk yazırıq, sonda necə tələffüz edirik? Çiyələk formasında. Şəfəq yazırıq, şəfəq formasında tələffüz edirik. Deməli, nə baş verdi? Sözün yazışı və tələffüzü arasında sadəcə olaraq bir hərif digər səs kimi tələffüz olundu. Yadımızda saxlayaq, səs artımı və səs düşümü hadisəsi adlanır kəmiyyətcə fərqlənmə, kəmiyyətcə fərqlənmə. Səs dəyişməsi hadisəsi isə adlanır keyfiyyətcə fərqlənmə. Aha, bu necədir, bu necə yadımızda saxlayaq? Baxın, kəmiyyət nə deməkdir? Kəmiyyət nəyinsə sayı deməkdir, düzdürmü? Deməli, səs artırsa, səs azalırsa, ümumi nəyə təsir göstərir? Ümumi saya təsir göstərir də, say artır və yaxud da say azalır. Deməli, artma və azalma necə hadisədir? Kəmiyyətcə fərqlənmə. Səsin dəyişməsi hadisəsi isə artıq adlanacaq keyfiyyətcə fərqlənmə. Bax, bu məsələlərə diqqət yetirək. Bəzən testlərdə düşür və deyir ki, bu sözün fonetik təhlildə yazılışı ilə tələffüz arasında kəmiyyətcə fərqlənmə var və yaxud da keyfiyyətcə fərqlənmə var. Ola bilərmi bir sözün yazılışı və tələffüz arasında həm kəmiyyətcə, həm də keyfiyyətcə fərqlənmə baş versin? Bəli, bu da mümkündür. Həm kəmiyyətcə fərqlənmə ola bilər, həm də keyfiyyətcə fərqlənmə ola bilər. Fonetik təhlildə əsas baxmalı olduğumuz məqamlar nələrdən ibarətdir? Onlara diqqət yetirək. Məsələn, səs düşümü hadisəsində bəzi sözlər var ki, onların gəlin fonetik təhlil ilə bağlı məsələlərə baxaq. Məsələn, sərbəstdir sözü verilib bizə. Bunun fonetik təhlili ilə bağlı bizdən doğru və yaxud da yanlış məlumat istəyir. İndi birinci biz neynəməliyik dedik? Sözün düzgün tələffüzünü yazmalıyıq. Necə tələffüz olunur bu söz? Gəlin baxaq. Sərbəstdir formasında. İndi baxın, sərbəstdir. Aha. İndi baxaq, burada nə baş verdi? Sözün yazılışından tələffüz arasında neçə fərq oldu? Müəyyənləşdirdik. Bir T-nin düşməsi, bir də R samitinin düşməsi. Deməli, neçə fərq oldu? İki fərq oldu. Birinci bunu müəyyənləşdirək. Testlərdə baxın, düşür A variantında. Məsələn, deyir ki, sözdə 2, 4, 6, 8, 10. Deyir, 10 hərf 9 səs var. Hə, biz bilirik ki, durdur şəxs xəbərli şəkilçisində r düşür. Hə, deyir ki, hə, bir səs düşüb də bir fərq hesab edir. Amma biz diqqət yetirməliyik ki, burada demişik sözün sonu st ilə bitəndə ona samitlə başlayan şəkilçi artırdığımız zaman və yaxud da söz də ola bilər, dost düşməndə t düşür. Artırdığımız zaman t samiti düşür. Deməli, burada iki dənə səs düşməsi hadisəsi var. Məsələn, variantların birində versəydi bizə, A variantında versəydi ki, T kar samitdir, cingiltili qarşılığı dedir. Biz bunu necə fikir götürəcəyik? Yanlış fikir. Çünki baxırıq samit deyəndə hara baxmalıyıq tələffüzə? Bizim tələffüzümüzdə T varmı? Xeyr. Deməli, necə fikirdir? Yanlış fikirdir. Aha, məsələn, B variantında belə bir fikir versəydi, tam sözdə sonur samit işlənmişdir.
Aha, bəzən deyir ki, ha, sonor samit işlənmişdir. Ru düşür. Axı burada da var. Deməli sözdə sonor samit işlənmişdir, doğrudur. Amma sonor samitlər deyirsə, artıq bu yanlış fikir. Üzr istəyirəm. Yanlış fikir olacaq. Sonra başqa bir sözün fonetik təhlilinə bağlı məsələyə baxaq. Məsələn, fəhimlə və yaxud da başqa bir nümunə yaza bilərik. Fəhimlə sözü. Necə tələffüz edirik biz bu sözü? Biz bu sözü fəhimlə. Fəhimlə, lalə necə olur? Fəhimlə formasında. Aha, baxaq görək burada nə kimi dəyişikliklər baş verdi. Baxın, bir dənə i bura artırıldı. Aha, bir fərq o. Elin enə keçməsi 2 fərq. Sonda enin artırılması 3 fərq. İndi neçə səs artdı burada? Burada neçə səs artdı? 2 səs artdı. İndi testlərdə ola bilər ki, məsələn, bizim qarşımıza çıxar. Deyər ki, bu sözdə 6 hərif 7 səs var. Biz bunu nə götürəcəyik? Yanlış götürəcəyik. Çünki bizdə nə baş verdi? 2 səs artdı. Həm sait artdı, həm də sonda samitin artmasını biz gördük. Fonetik təhlildə bax bu məsələlərə diqqət edək. Çünki adətən biz görürük ki, bir səs artır və yaxud da bir səs düşür. Biz bu yöndə özümüzü istiqamətləndiririk. Amma diqqət yetirmək lazımdır ki, iki səs də düşə bilər, iki səs də arta bilər. Bax, bu məqamlarda xüsusilə diqqətli olaq. Fonetik təhlildə başqa nə məqama baxaq? Kar cingiltili samit cütlüyü. Qeyd olunur ki, məsələn, bu sözün tələffüzündə, yox, bu sözün fonetik təhlilə bağlı səhvdə qeyd olunur ki, sözdə kar zincirtili samit cütlüyü var və yaxud da kar zincirtili samit cütlüyü yoxdur. Bu nə deməkdir? Məsələn, bizə verir piştaxta sözü, piştaxta. Aha, bu sözün fonetik təhlili ilə bağlı məsələ soruşur bizdən. Biz nə dedik? Dedik ki, o dəqiqə söz verilirsə, biz ilk növbədə bunun tələffüz formasını yazacaq. Necə tələffüz olunacaq? Piş tax, da formasında. Aha, indi baxaq burada. Nə baş verdi? İki kar samit yanaşı gəlmişdi və tələffüz zamanı ikincisi öz cingiltili qarşılığına keçdi. İndi desə ki, variantların birində bu sözdə kar və cingiltili samit cütlüyü işlənmişdir. Bəli, işlənib, teydi. Kar cingiltili samit cütlüyüdür. İndi ola bilər testlərdə belə bir sual qarşımıza çıxar. Kar və cingiltili samit cütlüyü yanaşı işlənmişdir. Yanaşı deyil gördüyümüz kimi, amma yenə də işlənibdir. Başqa bir nümunəyə keçək. Məsələn, qanadlanmaq olsun. Qanadlanmaq. Aha, bu sözün fonetik təhlilindən bağlı məsələ istənilir bizdən. Gəlin tələffüz edək. Necə tələffüz edəcəyik biz bu sözü? Qanadlanmaq formasında. Aha, qanadlanmaq formasında. İndi gəlin görək, bu sözün yazışınla tələffüz arasında neçə fərq var? Birincisi, D-nin T-yə keçməsi 1 fərq. L-in D kimi tələffüzü 2 fərq. N-in M kimi tələffüzü 3 fərq. Sonda G-nin X kimi tələffüzü 4 fərq. Deməli, bu sözün yazışınla tələffüz arasında neçə fərq oldu? 4 fərq oldu. Aha, burada nəyə diqqət edək? İndi bizə desə ki, çar və cingiltili samit cütlüyü yanaşı işlənmişdir. Baxın, bəli, yanaşı işlənmişdir, yan-yana gördük. Küskünlük sözü, məsələn, küskünlük sözünün fonetik təhlilinə bağlı düz fikir, yanlış fikir istəyə bilər. Küskünlük. Aha, necə tələffüz edəcəyik biz bunu? Küskünlük formasında. Aha, biz bilirik ki, sözün ortasında iki kar samit yanaşı gələn zaman birincisi qalır, ikincisi öz cingiltili qarşılığına keçir. Keçdi mi? Şəkilçimizin də yazışı və tələffüzü fərqləndi. İndi baxaq. İndi burada bizdən istəsə sözdə kar və cingiltili samit cütlüyü var. Bəli, kar və cingiltili samit cütlüyü işlənmişdir. İndi baxın, belə bir sualda, belə bir variantda da fikir ola bilər ki, məsələn, deməli, eyni hərif, baxın, eyni hərif müxtəlif səsləri ifadə edir. Baxın, müxtəlif səsləri ifadə etdi. Burada K öz qarşılığını ifadə etməsi məsələsi var. Hətta bu sözdə müxtəlif hərflər eyni səsi ifadə etməsi məsələsi də var. Bax, bu məqamlarda da diqqətli olaq. Sonra keçək fonetik təhlildə başqa hansı məsələlərə toxunaq fonetik təhlillə bağlı. Heca məsələsində bir-iki məqamda diqqətli olaq. Məsələn, bizdən hökümdar sözünün fonetik təhlil məsələsi istənilib. Hökümdar. Aha. Biz neyinirik? Dedik ki, birinci sözün düzgün tələffüzünü yazırıq. Necə tələffüz olunur? Hökümdar formasında. Aha, tələffüzünü yazdıq. İndi biz demişdik ki, heca deyəndə biz hara baxmalıyıq?
heca deyəndə sözün yazılışına baxmalıyıq. Testlərdə düşür ki, üç hecalı sözdür. Üç hecalı sözdür. İndi baxırlar, hökmdar formasında tələffüz olunur üç heca. Axı bizə heca deyəndə biz hara baxmalıyıq? Biz yazılışa baxmalıyıq. Yazılışa baxıram. Neçə sayt var? İki dənə sayt var. Deməli, üç hecalıdır. Fikri yanlışdır. İki hecalıdır. Aha, əgər desə variantlarda hökmdar sözünün fonetik təhlili ilə bağlı sözdə iki sayt işlənmişdir. Baxın, diqqətli olun. Sözdə iki sayt işlənmişdir. Bu fikir artıq yanlış olacaq. Niyə yanlış olacaq? Biz sayt deyəndə nəyə baxmalıydıq? Tələffüzə baxmalıydıq. Amma burada iki saytın işlənməsi yazılışa görədir. Deyəcəyik ki, üç dənə sayt işlənmişdir. Baxın, bu məqamlarda da xüsusilə diqqətli olmaq lazımdır. Sonra fonetik təhlildə nə məqamlar var testlərdə qarşımıza çıxır? Aha, vurğu məsələsində bir-iki məqama diqqət etirək. Məsələn, vurğusu dəyişməklə mənası dəyişən sözlər var. Lirik, lirik, satirik, satirik. Bu tipli sözlərin fonetik təhlillə bağlı sual düşə bilər. Məsələn, deyər ki bizə lirik isminin, baxın diqqətli olun, lirik isminin fonetik təhlili ilə bağlı səhv. Aha, tutalım, C variantında da yazır ki, C variantında belə bir fikir qeyd edir. Deyir ki, vurğu sonuncu hecadadır. Vurğu sonuncu hecadadır. Baxırıq, aha, vurğu sonuncu hecadadır. Biraz məmmalı gəlir. Baxın, diqqət yetirək ki, lirik idi, satirik idi, romantik idi. Bu tip sözlərdə biz deyirdik ki, əgər sona düşürsə, sifətdir. Sona düşürsə, sifətdir. Çox hecalarda ortaya, iki hecalarda əvvələ düşürsə, əvvələ düşürsə, orada isimdir. Məsələn, bu lirik ismi deyirsə, biz birinci bunun vurğusunu müəyyənləşdirməliyik. Vurğu hardadır? Vurğu birinci hecadadır. Burada deyir, vurğu sonuncu hecadadır. Deməli, səhv fikir elə hansıdır? C variantıdır, yəni vurğunun sonuncu hecada olması məsələsi. Bir maraqlı məqama da toxunaq vurğu ilə bağlı. Məsələn, gəlin sözünün, gəlin sözünün fonetik təhlili ilə bağlı səhv fikir istəyir bizdən. Gəlin sözünün fonetik təhlili ilə bağlı səhv fikir. İndi qeyd edir ki, variantların birində belə qeyd olunur ki, məsələn, E variantında qeyd olunur ki, vurğu əgər birinci hecada olarsa, vurğu əgər birinci hecada olarsa, bu ancaq feildir. Yəni, birinci hecaya vurğu düşürsə, yalnız bu feildir. Bu yanlış fikir olacaq. Niyə yanlış fikir olacaq? Ona görə yanlış fikir olacaq ki, baxın, biz demişik ki, söz xitab mövqeyində işlənəndə vurğu normaldan əvvələ düşür. Düzdürmü? Məsələn, gəlin qonaqlara çay süzdü desəm, gəlində vurğu hardadır? Sondadır. Amma deyirəm ki, gəlin bura gəl, xitab etsəm ona, müraciət etsəm, artıq vurğu hara düşəcək? Birinci hecəyə. Deməli, gəlin sözü xitab kimi işlənəndə vurğunun birinci hecaya düşmə məsələsi var. Və variantda qeyd edirdi ki, birinci hecaya düşəndə ancaq feil olur. Yanlışdır. Birinci xitab mövqeyində işlənən birinci hecaya düşər və isim olar. Bax, bu məsələdə də çox diqqətli olaq. Maraqlı bir məqamdır. Sonra açarlar və qatarlar sözləri var. Bunların fonetik təhlil məsələsinə gəlin toxunaq. Açarlar, qatarlar, elə açarlar sözünə baxaq. Baxın, deyir ki, açarlar isminin fonetik təhlili ilə bağlı, məsələn, yanlış fikir istəsimizdən, səhv fikir istəsin. Aha, gəlin baxaq. Biz bilirik ki, açarlar, biz bunun tələffüzündən asılı olaraq, biri var açarlar, biri var açarlar formasında. İsim kimidirsə, isim kimidirsə, burada larlər şəkilsi, cəm şəkilsi necə tələffüz olunacaq? Rar, rar formasında. İsim deyirsə, biz bunu bu cür tələffüz etməliyik. Açar, rar formasında. Aha, əgər feil deyərdirsə, biz bunu necə tələffüz edəcəkdik? Açarlar formasında. Aha, qeyri-qəti gələcək zamanda açarlar. Aha, indi açarlar isminlə bağlı yanlış istəyirsə, variantların birində də qeyd olunur ki, məsələn, D variantında qeyd olunur ki, sözdə qoşa el samiti işlənmişdir. Qoşa el samiti işlənmişdir. Bu artıq necə olacaq? Yanlış olacaqdır. Çünki bizim isim deyirsə, bunun tələffüzü ellə olur. Qoşa ellərlə olmur. Bax, bu məsələdə də çox diqqətli olmaq lazımdır. Ahəng qanununa bağlı fonetikada elə bir
çətin məqam olmur. Çünki ahəng qanunu çox rahatlı tapmaq olur. Heca məsələsini dedik, vurğuda bəzi məqamları dedik. Kar cingiltili samı cütlüyü məsələsinə toxunduq. Səs artımı, səs düşümü, səs dəyişimi məsələlərinə də toxunduq. Bugünlük fonetik təhlillə bağlı video izahımız bu qədər. Növbəti video izahlarda görüşməyim dilə. Sağ olun, hələlik.